Salam, dəyərli izləyicilər. Bu videoda MHM riyazət test banki üslü və loqarifmik funksiyalar bölməsi test 11-də olan sualları izah edəcəm. Test 11-də birinci sualımız belədir. y = loqarifma kök altında 7 - x - 1 əsasdan x - 4x funksiyasının Təyin oblastına daxil olan tam ədədlərin cəmini tapın. Bu funksiyanın təyin oblastını ilk öncə müəyyən etməliyik. x³ - 4x ifadəsi mütləq > 0 şərt ödəməlidir. Loqarifmik funksiyanın arqumentində durur. Loqarifmik funksiyanın da arqumenti müsbət ədədlər çoxluğudur. Burdan x-i ortaq vuruq çıxartsam, x² - 4 alınır. Onda yazıram x - 2, x + 2 böyükdə 0-dan. İntervalları simvolla həll edirik. Mənfi -2 sonra 0 və 2, heç biri daxil deyil. Müsbət, mənfi, müsbət, mənfi. X daxil olmalıdır. -2-dən 0-a birləşir, 2-dən müsbət sonsuzluğa. Bu öz yerində qalır. Bundan əlavə, loqarifmik funksiyada əsasın yerində duran kök altda 7 - x çıxılsın bir ifadəsi 0-dan böyük vahiddən isə fərqli olmalıdır. İlk öncə bunu həll edək. Deməli 7-x kökün altında > 1-dən. Hər tərəfi kvadrata yüksəldirəm. 7-x > 1-dən. Burdan x < 6-dan. x 6-dan kiçikdir. Bunu belə qeyd edək. 6-dan kiçikdir və ki kök altında 7 - x də təyin oblastına daxildir. Yəni 0-dan kiçik ədədlər qoysaq, əlbəttə ki kvadrat kökün altı müsbət olacaq. Bir də nəzərə almalıyıq ki, kök altında 7 - x - 1 vahiddən fərqli olmalıdır. Burdan 7 - x = 2-yə kvadrata yüksəldirəm 7 - x = 4. X də demək fərqi işarəsində qoyaq, fərqlidir 3-dən. Demək 6-dan kiçik 3-dən fərqli ədədlər olmalıdır. İndi bu tapdıqlarımızın hamısını əlbəttə ki, nə etməliyik? Kəsir etməliyik e, və bel olacaq. -2 sıfır qalır, 6-dan kiçikdir. Orda 3 e, qiyməti də yoxdur. Birləşir. 2 müsbət sonsuzluq aralığından 3-ü çıxartmalıyıq. 2-dən 3-ə birləşir. 3-dən 6-dan da kiçik olduğu üçün 3-dən 6-ya. Bu oldu yekunda bizim Ə, funksiyanın təyin oblasıdır. Yekun. Demək də y bərabərdir. İndi daxil olan tam ədədləri qeyd edək. -2 daxil deyil. -1 daxildir. 0 daxil deyil. 1 daxil deyil, 2 daxil deyil, 3 də daxil deyil. 4 və 5. Aha, aralığa daxil olan ədədlərdir. -1 üstəgəl 4 üstəgəl 5 cavabımız olur. 8 variant olacaq. Test 11-də D variantı. Keçəy növbəti suala. 2. 2-də verilib ki a = 100. Loqarifma a əsasdan 2-nin kubudur, üstəgəl 3 vurulsun loqarifma a əsasdan 2-nin kvadratı vurulsun loqarifma a əsasdan 5 üstəgəl 3 loqarifma a əsasdan 5-in kvadratı vurulsun loqarifma a əsaslı 2 üstəgəl loqarifma a əsasdan 5-in kubu. Bu ifadə bizə 2 demək ədədin cəminin kubunun açılışını verir. Yəni loqarifma a əsasdan 2 üstəgəl loqarifma a əsasdan 5-in kubu bizə verəcək həmin ifadəni. Burda mötərizə daxilində görürük ki, toplama işarəsi var. İkisinin də əsası a-ya bərabərdir, yəni eynidir. Onda loqarifmik funksiyanın xassəsinə görə yazmaq olar ki, loqarifma a əsasdan 2 * 5 kubunu da yazaq, bərabər lap kubunu ayrıca yazaq qüvvətdə, nəzərən xaricində. Bərabərdir. a-nın qiymətini yerinə qoya bilərik. Loqarifma a 100-dən yüz 10 qüvvətində verib 3 bərabərdir. Loqarifma Üzü 10 istilik 2 yazaram. 10 istilik əsasdan 10-un kubu. Burada 2 qarşıya keçəcək 1/2 olaraq. 1/2 loqarifma 10 əsasdan 10. 10 əsasdan 10 bizə 1 verir. 1/2 qalır. 1/2-nin də, də kubu nə verəcək? 1/8. Variant olur D variantı. Keçəy növbəti suala. 3-cü sual. 3-cü sualda verilib ki, loqarifma 36 əsasdan 3 tangens x-in kvadratı / 2 laqarifma 6 əsasdan 3 tangens x vurulsun laqarifma 6 əsasdan 2 kotangens x 2 kotangens x / laqarifma 36 əsasdan 2 kotangens x-in kvadratı bərabər qoyaq. Burda necə eləyə bilərik? Burda da bərabərdən sonra bu 36-ki var, 36. 36-nı 6-nın qüvvəti şəklində yazarıq. Onda bel olacaq. Aşağıdan yazıram. Demək, yazmalıyıq 36-nın 6-nın kvadratı. 6-nın qüvvətindəki o qarşıya 2 qarşıya 1/2 olaraq keçər. Ancaq e, loqarifmanın qüvvətində 2 olduğu üçün biz o 2-də biri kvadratı götürdük, 4-də bir olaraq keçədirik. E, demək, 4-də bir loqarifma 6 əsasdan 3 tangens x-in kvadratı. Demək, bu ot altında nə yazdık? 6 üstü 2 yazırıq, 2-ni 4-də bir olaraq qabağa keçirdik. Sonra üstə gəl 2-də bir loqarifma 6 əsasdan 3 tangens x vurulsun loqarifma 6 əsasdan 2 kotangens x üstəgəl Burada da həmçinin yenə 36-nı 6 üstü 2 yazacağıq. Qüvvətində də 2 var deyə 2 qarşıya 1/4 olaraq 1/2-nin kvadratı şəklində keçəcək. 1/4 loqarifma 6 əsasdan 2 kotangens x loqarifmında kvadratı var. Sonra bərabərdir. İndi 1/4-ü qarşıya ortaq vuruq çıxartsaq aşağıdan yazaq. Dörd dəviri qarşıya çıxartdıq, nə qaldı? Loqarifma 6 əsasdan 3 tangens x. hangis x kvadratı üstəgəl üstəgəl 2 loqarifma 6 əsasdan 3 tangens x vurulsun loqarifma 6 əsasdan 2 kotangens x üstəgəl loqarifma 6, Üstə 6 əsasdan kvadratıdır 2 kotangen x aha kvadratı bu görürük ki mötərizənin içərisində bizə 2 ədədin cəminin kvadratının açılışını verir. Yəni yazmalıyıq ki loqarifm 6 əsasdan 3 tangens x ıı, demək üstə gələsin loqarifm 6 əsasdan 2 kotangen x kvadratı bərabər olacaq 1/4 loqarifm 6 əsasdan burada da arqumentlər arada toplama işarəsi olduğu üçün bir-birinə vurulur 6 tangens x vur olsun, kotangens x və kvadratı da var. Tangens x ilə kotangens x-in hasilı 1 verir. 6 əsasdan 6 qalır, o 1 bir deməkdir. 1-in də kvadratı 1-dir. Yəni cavabımız o, yekunda 1/4 variant olur C variantı. 4-cü suala baxaq. 4-də verilib ki f(x) funksiyası 1/x * x, x üstdə 1 şəklində olarsa loqarifman 0.81 əsasdan f1 sonra f2 f3 vəsailə f9 cəm demə ifadəsini tapın. 1-ci növbədə biz burada bu arqumentin yerində duran cəmi hesablamalıyıq. f1 deyəndə x-in yerinə 1 qoyuruq. f1 olacaq 1 bölünsün 1 vurulsun x'in yerine burada bir da bir üstte gel bir bize iki verir demeli bir vurulsun iki Hı -hı. bir vurulsun iki üstte gel f 2 x'in yerine çık iki, iki vurulsun iki üstte gel bir yani üç üstte gel f 3 üç vurulsun dört üstte gel vesaire indi f 9 bir bölünsün dokuz vurulsun on aha bu cür kesirlerin de cemli böyle hesablayırdı. Birinci kesiri seçirik ve sonuncu kesiri seçirdik. 1/1 deməkdir. 1 - 0.1. Həmin kəsrləri bir-birindən çıxırdıq, vururduq, sürətdə həmişə 1 yazırdıq. Məxrəcdə isə məxrəcdəki ədədlər arasındakı fərqi. 1-n 2 arasındakı fərq 1-dir. 2-n 3 arasındakı fərq 1-dir. Hamısı 1-ə bərabər. Demək məxrəcdə də 1 yazıram. Olacaq 0.9, yəni 0.9. Artıq bu e, cəmə biz 0.9 qiymətini yazırıq. Loqaritması 0.81 əsasdan 0.9 logarifma 0.81 0.9-un kvadratıdır. O 2 qarşıya keçəcək 1/2 olaraq. 1/2 vurulsun logarifma 0.9 əsasdan 0.9. Bu bizə 1 verir. Nəticədə nə alırıq? 1/2 cavabımız olacaq 0.5. Aha. Variant olur B variantı 4-də. Sonra 5-ci suala baxaq. 5-də verilir ki, logarifma ə 9.25 əsasdan 1 - 4/1 sonra 1 - 9/1 vurulsun vəsairə yenə 1 - 25/1 ifadəsinin qiymətini hesablamalıyıq. Burda biz 4/1-i yaza bilərik 2-nin kvadratı, 9/1-i 3-ün kvadratı, 25/1-i də, də 4-ün kvadratı olacaq belə. Naqarifma 9a 25 əsasdan 1 - 1/2-nin kvadratının əvəzinə yazmaq olar 1 - 1/2 1 + 1/2. 1 - 1/2 kvadratlar fərqi ilə açıram 1 + 1/2. Sonra 1 - 1/3-ün kvadratı 1 - 1/3 və 1 + 1/3. Sonra vəsaitə sonuncu 1 - 25 4 yox 5-in kvadratıdır. Demək, burada olmalıdır 1 - 1/5 və 1 + 1/5. 1/5. Aha. Bərabərdir loqarifman 9-da 25 əsasdan 1-dən 1/2 çıxıram, 1/2, 1 üstdə 1/2 gəlirəm 2/3. Sonra vurulsun 1-dən 1/3 çıxıram, 3/2, 1 üstdə 1/3 gəlirəm 3/4. Və sərə 1-dən 1/5 çıxıram, 5/4, 1 üstdə 1/5 gəlirəm 5-də 6. Burda görürəm ki 2/3 demək 3/2 ilə ixtisar gedir. Sonra 3/4, 4/3 gəlir, ondan ixtisar gedir. Sonra 5/4, 5/4. Özünən əvvəldə 4/5 var, onunla ixtisar gedəcək. Ancaq burda 1/2 ilə 5/6 qalacaq yerində. Bərabərdir. Nə qalırsa yazırıq. Logarifman 9-a 25-i yazmaq olar 3/5-in qüvvətində 2. Sonra e, burda da 2-nə 6-nın ixtisar apararaq 5/3, 5/3 də 3/5-in qüvvətində -1 yazmaq olar. -1 qabağa keçir, 2 -də, 2 də 1 olaraq qarşıya keçir. Qalır loqarifma 3/5 əsasdan 3/5. Bu bizə 1 verir. Cavabımız olar -0.5. Yəni E variant -1/2. Aha, -1/2. Keçək 6-cı suala. Altında. Verilib ki fx = loqarifma kök altına loqarifma 2 əsasdan 2x - 5 + 1 / x - 3 funksiyasının təyin oblastına daxil olan ən kiçik tam ədədi tapın. Kvadrat kökün altında olan ə, funksiyamız mütləq surətdə olduğu üçün böyük bərabər 0 götürüb həll etməli. Kvadrat kökün altı mənfi ola bilməz. Ə, bir də məxrəcdə olan x - 3 də 0-dan fərqi olmalıdır. Yəni x - 3 0-dan fərqlidirsə, bu o deməkdir ki, x 3 qiymətini ala bilmir. Bir bu şərtimiz ödənməliydi. Bir də indi həll edəcəyimiz bərabərsizlikdən görə nə alırıq? Logarifma 2-yəsasdan 2x - 5 ≥ -1 Burda əsas 2-dir, vahiddən böyükdünü görə işarəni bərabərsizlik işarəsini dəyişmirik, olduğu kimi saxlayıram. 2 üstdə -1 0.5 deməkdir. 2x ->=>= 5.5. x minus, ıı, böyük bərabər. Böyük bərabər, də >= olacaq 2.75. Demək, x 2.75-dən böyükdür, ancaq 3 qiymətində almır. Demək, x daxil olmalıdır dəyər yaza bilərik, təyin oblastı bərabərdir 2 tam %75 daxil olmaqla 3-ə qədər və 3-dən də müsbət sonsuzluğa. Bu oldu bizdə yekunda verilmiş funksiyanın təyin oblastı. Daxil olan ən kiçik tam ədəd. Daxil olan ən kiçik ədəd 2 tam %75-də ancaq tam deyil. Bizə tam ədəd lazımdır. Tam ədəd də Ə, burada əlbəttə ki, olacaq 4, çünki 2.75-dən sonra 3 gəlir, 3-ü almır. 3-ü almırsa 4-ü götürür. Cavabımız olur 6-da A variantı. Keçəy növbəti suala. 7. Aşağıdakılardan hansı müsbət ədəddir? Variantlara fikir versək görərik ki, variantlarda onluq loqarifin verilib və hamısında əsas 1-dən böyükdür. Biz də bilirik ki, ədədin loqarifin xassəsinə görə əgər əsas 1-dən böyükdürsə Ə, argumentin yerində duran ifadə də müsbət oldu, vahiddən böyüldüyü halda onda deyə bilərik ki, həmin loqarifmanın qiyməti bizə müsbət ədəd verir. Demək biz axtarmalıyıq sinus 33, kosinus 20, tangens 20, kosinus 33 və kotangens 20 içərisindən vahiddən, qiyməti vahiddən böyük olanları. 1-ci başlayaq sinus 33-dən. Məlumdur ki, sinus ə demək -1 1 parçasında qiymətlər alır. -1 1 parçasında 1 qiymətini alacaq 90-da 33 dərəcədə də vahiddən kiçik qiymət alır. Demək ki, sinus 33 vahiddən kiçikdir. Vahiddən kiçik olduğu üçün də o mənfi qiymət olacaq. A variantı deyil. B variantı. B variantı da həmçinin Ə, demək, kosinus 0 dərəcədə 1 qiymətini alır və kosinus azalan funksiya olduğu üçün də 20 dərəcədə 1-dən kiçik qiymət alacaq. Onun da qiymətləri ilə -1 bir, bir parçasıdır. Kosinus 20-də 1-dən kiçik olduğu üçün mənfidir. Sonra D variantına baxaq. Tangens 20. Tangens 45 dərəcədə 1-ə bərabərdir. Ancaq tangens artan funksiyadır. Onda belə çıxır ki, necə ki 20 45-dən kiçikdir, onda tangens 20-də tangens 45-dən, yəni vahiddən kiçikdir. Vahiddən kiçik olduğu üçün də o da mənfi olacaq. Kosinus 33 də həmçinin 0-da 1 qiymətini alır, azalan funksiya olduğu üçün 33 dərəcədə daha kiçik qiymət alacaq. Deməli y-də doğru deyil. Amma kotangens funksiyası y, y bərabərdir kotangens x funksiyası azalan funksiyadır. Azalan funksiya olduğu üçün kotangez 45 dərəcə ilə kotangez 20 dərəcəni müqayisə etsək, düzü 45 20-dən böyük olsa da, kotangez 20 kotangez 45-dən böyükdür. Yəni burada azalanda işarələr dəyişir. Kotange 45 dərəcədə nə alırdı? 1 alırdı. Belə çıxır ki, kotange 20 vahiddən böyükdür. Vahiddən böyük olduğu üçün də həm əsas, həm arqument vahiddən böyükdürsə, onda C variantına verilmiş ə, ədəd əlbəttə ki, müsbət ədəddir. 8-ci suala keçək. 8-i burada qeyd edək. 8-ə nə verilib? A üstündə 2 bölünsün loqarifma B əsasdan A + 1 vurulsun b -ılsın 2 a qüvvətində verilə bu loqarifma a əsasdan b b + 1 vurulsun b üstündə loqarifma b əsasdan a + 1 üstə a vurulsun b üstündə 2 bölünsün loqarifma a əsasdan b + 1 Aha. Bu ifadəni biz sadələşdirməliyik. Hələ ki məxrəcə dəymirəm, sürətin üzərində işləyək. Birinci növbədə biz belə yaza bilərik burdan. Bərabərdir. A üstündə 2 bölünsün loqarifma A əsasdan B vurulsun A, sonra vurulsun B. Toplama işarəsi olduğu üçün 2 qüvvətin hasili şəklində göstərdim, çıxılsın 2 A üstünde logarifma, A esasdan B vurulsun, A sonra B üstünde logarifma, B esasdan A vurulsun, B üste gel, A vurulsun, B vurulsun, B üstünde 2 bölünsün logarifma, A esasdan B beraberdir. Burada 2 galar yerinde, A üstünde yazmak olar logarifma e, demək bu b əsaslıdır bunu düz yazmamışam. Burada b əsasdan a verim. B əsasdan a-yı a əsasdan b-yə çevirmək üçün surətə qaldıram. A əsasdan b, bir də qüvvətində 2 var. Vuraq ab. Vuraq ab. Sonra çıxılsın. Burada aynən a gedir, b qalır. B ilə b gedir. a qalır. Demək nə qaldı? 2 a kvadrat b kvadrat. Sonra üstə gəl. Burada da yenə biz ab qalacaq yerində Burda yazmalıyıq b üstündə yenə a ilə b-nin yerini dəyişdirmək istəyirəm. b əsasını a yazıb surətə qaldıram, qüvvətində də 2 olduğu kimi qalır. Burda yenə a ilə a, b ilə b getsə bizə verər b üstündə 2. Demək biz aldıq belə b^2 bir dənə b var. b^3 a - 2a^2 b^2 / a^3 b. Aha. Bərabərdir. Burdan ab-ni ortaq vuruq çıxartsam alacaq b kvadrat - 2ab + a kvadrat bərabərdir ab vurulsun a - b-nin kvadratı məxrəcdə olan ifadəni də olduğu kimi məxrəcə yazıram. Yəni burada olacaq ab-ni ortaq vuruq çıxartsaq oradan a - b. Var gedər, a - b də gedəcək. Bir dənə a - b qalır. Cavabımız olar. Burda baxaq görək variantla a çıxılsın b c variantında var 8-ci sualda. Keçək 9-a. İfadənin qiymətini tapın. 9-a verən ifadəni yazıram. 81 üstündə 1/4 verib arada çıxma işarəsi var. 81 üstü 1/4 bölünsün 81 üstündə 1/2 vurulsun loqarifman 9 əsasdan 4. Sonra üstəgəl 25-in qüvvətində verib loqarifman 125 əsasdan 8. Sonra bu cəmi biz vurmalıyıq 36-nın qüvvətində loqarifma 6 əsasdan 2-yə. Bərabərdir 81 üstdə 4. Əgər 81-i 3 üstdə 4 yazsam, qüvvətində 4-də 1 bizə 3 verəcək. Məxrəcdə 81-i 9-un kvadratı yazsam, 9-un kvadratı qüvvətində 1/2 loqarifma 9 əsasdan 4. Sonra üstə gəl 25-i 5 üstdə 2 yazaram. 5^2 güvətində loqarifma 125 də 5^3 yazıram, 2^3 yazıram. Sonra bunu da mötərizəyə alırıq, vurulsun 36-nı 6^2 yazıram, onda loqarifma 6 əsasından 2 yazıb güvətnə yazacağam o kvadratı, güvətin güvəti kimi. Bərabərdir. Surətdə 3 alırıq, burada 2-nə 2 ki vurulur. Loqarifma 9 əsasından 9 əsasında 4 var 9-un qüvvətində o da bizə 4 verəcək. Bu 9-la da 9 belə gələcək, 4 qalacaq orada. Sonra üstə gəl burdan 3-lə 3 qarşıya keçir, 3 bölək 3 1 verir. 5 əsasdan 2 qalır. Yazma olar 5 üstündə loqarifma 5 əsasdan 2-nin kvadratı vurulsun. Burada da yenə 6 6 bizə 2-ni qalacaq. 2-nin də kvadratı 4 bərabərdir. 4də 3 üstəgəl 2-nin kvadratı 4 vurulsun 4. Olur 3 üstəgəl 16 cavabımız olur 19. Variant olur D variantı 9-cu sualda. Sonra 10-a baxaq. Funksiyanın təyin oblastını tapın. 2 dənə funksiyanın cəmi şəklində verilibdi. Birinci funksiyamız kvadrat kökün altındadır. Mütləq kvadrat kök altında ifadə nədir isə böyük bərabər 0 götürüb həll etməliyik. Həmin kəsri yazıram. x + 3x - 4 > 0. Vuruqları ayırıram. x - 1, x + 1, x + 3 və x - 4 > 0. İntervallarla üsulu ilə həll edirik. Mənfi -3, mənfi -1, 1 və 4. İntervallara ayıraq. Surəti sıfıra çevirən qiymətlər alan alacaqdır. Ona görə içərisini dolduracağam. Amma məxrəc sıfıra çevrilməməlidir qiymətlərə uyğun işarələr düzəyirik, müsbət, mənfi, müsbət, mənfi, müsbət. Bizə böyük bərabər lazım olduğu üçün x daxil olmalıdır. Mənfi sonsuzluqdan -3-ə daxil deyil birləşir. -1, 1 bir, bir parçası birləşir, 4 daxil deyil müsbət sonsuzluq. Aha, bu oldu birinci. Ə, demək, funksiya. İkinci funksiyada da məxrəc ə, sadəcə 0-a çevrilməməli. Loqaritma kəsasından x, -x - 4 fagus for şərt önə ödəməldə bir də loqarifmanın özünə baxanda x - 4 0-dan böyük olmalıdı. Yəni x 4-dən böyük qiymət almalıdır. x - 4 fərqlidir 2 üstdə 0, yəni 1. x fərqi olmalıdı 5-dən. Bütün bunları nəzərə alsa x-in 4-dən böyük olması, 5 qiymətini almaması, bir də əvvəldə aldığımızı. Onda deyirik ki, yekunda dy bərabər olacaq. 4-dən böyük olduğu üçün 4-dən 5-ə, 5-i də almır, birləşir 5 müsbət sonsuzluq. Aha. İndi baxaq görək nə lazımdır. Sadəcə təyin oblastına uyğun aralığı göstərməli. Cavabımız olacaq 10-cu sualda C variantı. 11-ə keçək. Verilmiş bərabərliyə əsasən loqarifma a-dan b-nin ən böyük qiymətini tapın. Bərabərliyi belə verib yazıram. 6 natural loqarifm kvadratı sonra çıxaq ln kvadrat b = ln ln a, aha, ln a vurulsun ln b. İndi ə, bir tərəfə yığa bilərik əslində. Bir tərəfə yığsaq 6 ln kvadrat a - ln a ln b - ln kvadrat b = 0-a. Burada vuruqları ayırmaq lazımdır. 6 ln kvadrat a - 3 elen A elen B üstte gel 2 elen A elen B minus elen kvadrat B beraber 0. Bu mənfi elen A elen B növəzində mənfi 3 elen A elen B üstte gel 2 elen A elen B yazdım. İlk ikisini bir gruplaştıram. 3 elen A'nı ortak vurup çıxartdım. Qalır 2 elen A çıxılsın elen B üstte gel 2 elen B. ln b ln b a, burada qalacaq ln a - ln b = 0 a 3 hardasa 3 qalmalı idi bir çəngə. Yox, 2 qalır 2. Burada 2 qalmalı idi ki ortaq vuruq deyil axı. İstə gəl ln b - ln b - 2 ln a 2 ln a - ln b qalacaq bərabərdir 0-a. İndi 2 ln a Çıxılsın, Elin, - ln b-ni ortaq vuruq çıxardanda burada qalır 3 ln a + ln b = 0-a. İndi hər ikisini, hər ikisini 0-a çevirən qiymətləri axtarırıq. 2 ln a - ln b = 0-a. Burdan ln a-nın ln b-yə nisbəti. Bizə a əsasdan b lazımdırsa, biz elə ln b-ni ln a-ya yazaq. ln b-nin ln a-ya nisbəti bərabər olacaq 2-ni e, iki, ikini, 2-nin özünə. Aha. 2-nin özünə. Burdan loqarifma bir əsasdan digər əsasa keçidi tətbiq etsək, a əsasdan b bizə 2 verir. Digərisindən nə yaza bilərik? Yəni 3 ln a + ln b = 0. Burdan da almaq olar ki, ln b-nin ln a-ya nisbəti bərabər olmalıdır -3-ə. Burdan yazmaq olar ki, loqarifma a əsasdan b = -3-ə iki qiymət almışıq. Birində müsbət 2-dir, birində də -3-dür. Bizə lazımdır böyük qiymət. Böyük qiymət əlbəttə ki, hansı olacaq? 2. Cavabımız olur Variantı qeyd edək, E variantı 11-ci sualda. Keçək növbəti suala. 12. 12-də verilib ki loqarifma 5 əsasdan 7 bərabərdir A-ya. Loqarifma 7 əsasdan 3 bərabərdir B-yə. Loqarifma 3 əsasdan 2 bərabər C-yə. Onluq loqarifm 5i a b c ilə ifadə edin. Onluq loqarifm 5i n əvəzinə yazmaq olar loqarifm 2 əsasdan 5 bölünsün loqarifm 2 əsasdan 10. Sonra bərabərdir. Loqarifm 2 əsasdan 5 ki var, 2 əsasdan 5. Bu üçünün də hasil olur. İndi baxın, onları yazıram. Loqarifm yazmaq olar tərs olur hətta loqarifma 3 əsasdan 3 əsasdan 2 vurulsun loqarifma sonra yox belə düzməyim düzlüşü elə yazım ki görünsün elə a qabaqdan yazıram loqarifma 5 əsasdan 7 sonra loqarifma 7 əsasdan 3 bir də loqarifma 3 əsasdan 2 elə bu ardıcıllıqla düzəndə görürük ki nə qalır orada loqaritma 5 əsasdan 2. Loqarifma 5 əsasdan 2. Bu nədir? ABC. Amma mənə lazımda 2 əsasdan 5. 2 əsas loqaritma 2 əsasdan 5 də 5 əsasdan 2-nin tərsi olduğu üçün 1/ABC-yə bərabərdir. Yerində yaza bilərik 1/ABC. Qaldı orda loqaritma 2 əsasdan 10. Onu da yaza bilərdik ki, loqarifma 2 əsasdan loqaritma 2 əsasdan 2 / loqaritma 2 əsasdan 5. 2 əsasdan 2 1 verir. Yəni bura yaza bilərik 1 üstəgəl 2 əsasdan 5-in yerinə yenə 1 / abc yazırıq. Sonrasında ortaq məxrəcə gətirmək lazımdır 1 / abc. Burda olar abc + 1 / abc və məxrəclər bir-birini də ixtisar gedəcək. Qalır sadəcə 1 bölünsün. A, B, C, gel 1. Cevabımız olur 12 sualda D variantı. 13'e baxaq. 13-də deyilir ki, logarifma 2 əsasdan 12 çıkılsın. 2 üstü x beraber 5 çıxılsın, x tənliyinin kökləri x1 və x2-dir. Şərtə görə x1 kiçikdir, x2. x1 kiçikdir, x2 olarsa, x1 kvadrat vurulsun x2 kvadrat ə hasilini tapın. Gəlin indi bu tənliyi həll edək. Tənlik ə, belə həll olunacaq 12 - 2 üstü x bərabər əsasımız 2-dir. Yazmalıyıq 2 üstündə 5 - x-ə. Sonra 12 - 2 üstü x bərabər 2 üstü 5 32 bölünsün 2 üstü x. Hər tərəfi 2 üstü x-ə vursaq k^x-in kvadrat hətta mənfiyə də vurarıq. Ee, olacaq çıxılsın 12 vurulsun 2 üstəgəl x üstə + 32 = 0-a. k^x-ə 1t deyirəm. Bunu da nəzərimdə saxlayıram. Olur t^2-çıxılsın 12t + 32 = 0-a. Burdan t1 və t2-ni tapaq. t1-nə t2-ni 4, 8 toplayanda 12, vuranda 32 verir aha yerinə qoya bilərik 2 üstü x-ə bir dəfə deyəcək ki ə, bərabərdir 4-ə x bərabərdir 2-yə bir dəfə də 2 üstü x bərabər 8-ə x də bərabərdir 3-ə x-ə iki qiymət tapmışıq 1-i 2, 1-də 3-dür. Şərtə görə x1 x2-dən kiçikdir, yəni x1 2-dir, x2-də 3-ə bərabərdir. İndi qoyub hesablaya bilərik yerinə. Demək, bərabər olur x1-in kvadratı, yəni 2-nin kvadratı vurulsun x2 3, 4 vurulsun 3 cavabımız olacaq 12. Variant olur 13-cü sualda y variantı. 14-ə baxaq. 14-də verilmiş tənliyin köklər cəmini hesablamalıyıq. Həmin tənliyə baxaq. 14. Verilib belə. Loqarifm 2 əsasdan 5 üstü x kvadrat minus loqarifm 2 əsasdan 3 üstü x 3 üstü x - loqarifm 3 əsasdan 7 -dü. bərabərdir 0-a. Burada biz belə eləyə bilərik. x kvadratınla x-i arqumentin qüvvətindədir. Qarşıya keçirə bilərik. Aha, qarşıya keçirə bilərik. Olacaq belə. x kvadrat vurulsun, loqarifma 2 əsasdan 5 - x vurulsun, loqarifma 2 əsasdan 3 - loqarifma 3 əsasdan 7 = 0 və x kvadratlarına xə diqqətlə baxsaq əslində bu bizə nəyi verir? E, kvadrat tənlik. Kvadrat tənliyi çevrilmiş kvadrat tənliyə gətirək ki, onun kökləri cəmi haqqında fikir söyləyə bilək. Çevrilmiş kvadrat tənliyə gətirmək üçün e, hər tərəfi baş həmsala, yəni loqaritma əsasına 5-ə bölməliyik. Olacaq x kvadrat vurulsun e, e, x kvadrat çıxılsın olur loqaritma logрифma 2 əsasdan 3 bölünsün logрифma 2 əsasdan 5x minus logрифma 3 əsasdan 7 bölünsün logрифma 2 əsasdan 5 bərabərdir 0-a. Artıq burada tənliyin köklər cəmini biz təyin edə bilərik. Vieta teoreminə görə, demək olar ki, tənliyin köklər cəmi x-in əmsalına bərabərdir. Yəni logрифma 2 əsasdan 3 bölünsün loqarifma 2 əsasdan 5-ə. Burada da 1 əsasdan digər əsasa keçid qaydasını tətbiq etsək, bu bizə loqarifma 5 əsasdan 3 verir. Cavabımız olar loqarifma 5 əsasdan 3. Variant olur 14-cü sualda A variantı. 15-ə baxaq. 15-də verilib ki, e x funksiyası 4 üstü x şəklindədir. Əgər f(x) funksiyası isə 8^x-dir, j^(-1)x-i tapın. j^(-1)x. Aha. Demək biz birinci növbədə müəyyən etməliyik jx funksiyasının özünü. Burda əgər f(x)-də f(x)-də x-in əvəzinə biz yazsaq jx jx olacaq f(jx) funksiyası. Demək, 4 üstündə x = 8 üstündə x bərabərdir 4 üstündə jx. Burada artıq biz ə, gərək ə, ə, əsasları bərabərləşdirək. Bu aldığımız tənliyi həll etmək üçün əsaslar bərabərləşməlidir. Mən burada belə yaza bilərəm. 8-i yaza bilərəm 2 üstü 3x şəklində. Bərabər 4-ü yazaram 2 üstündə 2jx şəklində. Artıq əsaslar eyni olduğu üçün qüvvət üstləri bərabərləşdirilə bilər. Yəni 3x bərabərdir 2jx-ə. E, Burdan da jx bərabər olacaq 3x bölünsün 2-yə. İndi tərsin funksiyanı tapa bilərik. Funksiyanın tərsini tapmaq üçün arqumentlə funksiyanın yerinə dəyişdirirdi. Yəni yazmalıyam x bərabərdir 3 vurulsun Yerini dəyişəm, elə birbaşa J üstü -1x bölünsün 2 yazım. Burdan da J üstü -1x bərabər olacaq 2x bölünsün 3-ə. Cavabımız olur 15-ci sualda D variantı. Keçək 16-ya. 16-da verilib ki onluq loqarifm 3 a-ya bərabərdir. Onluq loqarifm 5 isə b-yə bərabərdir. 27 üstü c bərabər 6 olarsa, c-ni a və b ilə ifadə edin. Əgər biz 27 üsəc = 6-dan c-ni tapmaq istəsək, onda yaza bilərik c = loqarif ma 27 əsasdan 6. Sonrasında da artıq biz bunu a və b-yə gətirmək üçün onluq loqarifmə gətirməliyik. Onluq loqarifm 6 bölünsün onluq loqarifm 27 yazmaq olar. 6-nın əvəzinə nə yazarıq? Onluq loqarifm 2 üstdəc onluq loqarifm 3 onluq loqarifim 3. 6-nı yazdım 2 vurulsun 3 şəklində. Sonra 27-ni 3-ün kubu yazsam, o 3 qarşıya keçəcək, olacaq 3, onluq loqarifim 3. bərabərdir. Qaldı onluq loqarifim 2-ni müəyyən etmək. Onluq loqarifim 2-nin əvəzinə onluq loqarifim 10 bölünsün 5 yazsam, onluq 10 loqarifim 10-çıxılsın onluq 10 loqarifim 5 alaram. Bərabərdir 10 əsasdan 10 bizə 1 verir. Demək bu nədir? 1-çıxılsın onluq loqarifim 5. İndi yerinə qoya bilərik. 1 - onluq loqarifin 5 + onluq loqarifin 3 bölünsün 3, onluq loqarifim 3. Artıq hərfləri yerinə qoya bilərəm. Onluq loqarifim 3-ün əvəzinə a, onluq loqarifin 5-in əvəzinə 1 qoyuram. 1 - b qoyuram. 1 - b + a bölünsün 3a. Baxaq cavablara. 1 + a - b də ola bilər. Variantımız olacaq 16-cı sualda e variantı bir üstəgəl a - b bölünsün 3a. Keçək 17-yə. 17-də verilib ki, f x üstəgəl 3 bölünsün 2x - 6 bərabərdir 5 üstündə loqarifma x əsasdan 3 üstəgəl 1 bölünsün loqarifma 125 əsasdan x olarsa f2-ni tapın. Əgər biz evkinə axtarırıqsa, burada e, fx funksiyası ki bizə verilibdi, orada arqumentin yerində duran o böyük kəsr ki var, x üstdə 3 bölünsün 2x - 6. Onun yerinə 2 qoymalıyam. Bəs x-ə hansı qiyməti versəm onun e, nəticəsi bizə 2 verəcək. Bunu tənlikdən həll edib tapırıq. 2x e, x + 3 = 4x - 12 3x = 15-ə x = 5-ə. Demək ki, f(k)ni tapmaq üçün f(k)ni tapmaq üçün məndə bu f(x) = 3/2x - 6 funksiyası ki, verilib. O funksiyanın özündə x-in yerinə 5 qoymalıyam. Olacaq belə 5 üstündə loqarifma x-lərin yerinə 5 qoyuram. Bu tapdığım qiyməti 5 əsasdan 3 + 1/ loqarifma 125 əsas 5 üstdür 3dür. X-in də yerinə elə 5 qoyuram. Büyüc üç qarşıya 1/3 olaraq keçəcək. 1inci bizə 3 verir. Bərabərdir 3 üstdə 1/3də 1/3 vurulsun loqarifm 5 əsasdan 5. 5 əsasdan 5 bizə 1 verir. 1/3 tərsina çevrilir 3. 3 üstdə 3 cavabımız olur 6 variant olur. 17-ci sualda E variantı. 18-ə baxaq. 18-ə verilib ki 1/2 üstü x bərabərdir 20-yə. Sonra 1/5 üstündə y bərabərdir 30-a. 1/3 üstündə 1/3 üstündə z bərabərdir 40-a. Olarsa x, y, z ədədlərini müqayisə edin. 1-ci növbədə biz burdan x-i tapmalıyıq. x bərabərdir loqarifm logarifma 1/2 əsasdan 20. Sonra y = logarifma 1/2 əsasdan, 1/2 yox, 1/5. 1/5 əsasdan 30. Sonra z = logarifma 1/3 əsasdan 40. Sonra burdan biz yaza bilərik ki, Ə mən 1/2-ni mən 2 üstü -1, məf, mənfini qabağa verərəm. Mənfi loqarifma 2 əsasdan 20. Sonra 5 üstü -1 yazıb mənfini qabağa verərəm. Mənfi loqarifma 5 əsasdan 30. Sonra 3 üstü -1 yazıb mənfini qabağa verərəm. Loqarifma 3 əsasdan 40. Artıq mənfi mənfi nəzərə almadan hələlik loqarifma 2 əsasdan 20 üç əsas 5 əsasdan 30, sonra 3 əsasdan 40. Oları müqayisə etmək üçün təqribi qiymət çıxardaram. 2-nin qüvətlərini araşdıraq. 2 üstdü 3 bizə 8 verir, 2 üstdü 4 16 verir, 2 üstdü 5 32 verir. Demək 20 16 ilə 16 ilə 32 arasında yerləşirsə, loqarifma 2 əsasdan 20 4-lə 5 arasına düşür. Bunu qeyd etdik. Amma qabaqda da mənfi varsa mənfiyə də vurub nə yazacağıq? -5 mənfi -4. Yazaq birbaşa -5 mənfi -4. Sonra loqarifm 5 əsasdan 30-u araşdırırıq. 5-in qüvvətlərinə baxanda 5^2 25, 5^3 125. 30 25 ilə 125 arasında düşür. Onda belə çıxır ki, elə loqarifm 5 əsasdan 30 2 və 3 arasında yerləşir. Mənfiyə də vuranda olur mənfi -3 mənfi -2. Sonra 3-ün qüvvətlərini araşdıraq, loqarifm üç əsasından 40-a baxmaq üçün. 3^3 = 27, 3^4 = 81. Bu da 3 ilə 4 arasında yerləşir, çünki 40 27 ilə 81 arasında düşür. Ancaq mənfiyə də vuran da -4, məfiy -3. Artıq aralıqları müəyyən etmişik. Burada görünüşdə bizə ən kiçiy ədəd -5 ilə -4 arasında yerləşən x görünür. Sonra ortada yerləşən ədəd z-dir y-si ən böyükü çünki -3 -2 arasındadır və 0-a daha yaxındır. Deməli, x < z, x < z, o da < y cavabınız olacaq 18-ci sualda A variantı. 19-a keçək. 19-da verilib ki, a = onluq loqarifm 2/3 + onluq loqarifm 3/4 - Onluq loqarifim 5 bölünsün 2 olarsa onluq loqarifim 2000 bölünsün 3 + onluq loqarifim 30000 bölünsün 4 - onluq loqarifim 50000 bölünsün 2 ifadəsini ailə ifadə edin. Bərabərdir. Yazacağıq belə. Onluq loqarifim 2 üstdə 2-ni 2000-ni 2, 2, 2 vuraq 10 üstdə 3 yazıram. Üstdəgəl onluq loqarifim 10, 10 üstdə 3. Məxrəclərini ayırın, bölə 3, bölə 3. Sonra üstdəgəl 30000-ni yazıram 3 vursun 10 üstdə 4. Olacaq onluq loqarifim 3, üstdəgəl onluq loqarifim 10, 10 üstdə 4. Onda demək məxrəcində hər birində 4 yazmalıyıq. Sonra çıxılsın. 50000 5 vurulsun 10 üstü 4 yazıram. Onluq loqarifim 5. Qabaqda çıxma var, hər ikisinə aidddir çıxaq. Onluq loqarifim 10 üstü 4 bölünsün 4 e, 2. Məxrəcləri onların ikidir, bölünsün 2. Bərabərdir. Burda onluq loqarifim 2 bölünsün 3, onluq loqarifim 3 bölünsün 4, bir də onluq loqarifim 5 bölünsün 2. Bunlar bizə elə birləşir a-nı ver. Onların əvəzinə a yazdım. İndi gəl yerdə qalanları hesablayıram. Burda 3 vuruğu 3 ədədi. Vuruq olaraq qarşıya keçəcək. Olur, elə 3 onluq loqarifim 3 onluq loqarifim 10 On bölünsün 3. Sonra üstə gəl həmçinin burada da 4 vuruq şəklində qarşıya keçir. Olur. 4 onluq loqarifim 10 On bölünsün 4. Sonuncuda da 4 yenə qarşıya keçəcək. Burda da olacaq. 4 - 4, onluq loqarifm 10 / 2. Onluq loqarifm 10 1 verir hər birində. 3 üçə bölürəm 1. A üstdə 1, üstə 4 dördə bölürəm 1 - 4 / 2 bölürəm 2. Bununla 1 1 2-lər silah olur. Cavab sadəcə qalır A. 19 da cavabımız olacaq. B variantı. 20-yə baxaq. 20-də verilib ki loqarifma 2 əsasdan 20-nin kvadratı üstəgəl loqarifma 2 əsasdan 20 vurulsun loqarifma 2 əsasdan 5 çıxılsın 2 loqarifma 2 əsasdan 5-in kvadratı k loqarifma 2 əsasdan 5-in kvadratı soru məxrəcə hələ dəymirəm. Məxrəc olduğu kimi qalsın, sonra onun üzərində işləyərəm. Hələlik sürəti biraz sadələşdirək. Loqarifma 2 əsasdan 20 kvadratı qalır. Burda belə yaza bilərik. üstə 2 loqarifma 2 əsasdan 20 vurulsun loqarifma 2 əsasdan 5 çıxılsın loqarifma 2 əsasdan 20 vurulsun loqarifma 2 əsasdan 5 bir də çıxılsın logarifma 2 əsasdan 5-in kvadratı və qruplaşdırma apararıq. 1-ci və 2-ci ədədləri bir qruplaşdırarıq, 3-cü ilə də 4-cünü bir qruplaşdırıb ortaq vuruq çıxardarıq. İlk ikisininə logarifma 2 iki əsasdan 20 çıxır. Qalır logarifma 2 əsasdan 20 üstə logarifma 2 2 logarifma 2 əsasdan 5. Sonra çıxaq o birindən də logarifma 2 əsasdan 5 ortaq vuruq çıxır və burada qalır logarifma 2 əsasdan 20 + loqarifma 2 loqarifma 2 əsasdan 5 bərabərdir. Burada ortaq vuruq hər ikisində mötərizənin içindəkilərdir. Onları ortaq vuruq çıxartsaq, loqarifma 2 əsasdan 20 + 2 loqarifma 2 əsasdan 5 qalacaq mötərizənin içində. Loqarifma 2 əsasdan 20 - loqarifma 2 əsasdan 5 bərabərdir. Ə, Məxrəcə indi baxaq görək məxrəcdən necə çevirmə aparmalı olar. Loqarifma 2 əsasdan 100 yüz veribdi. 100-ü yazmaq olar e, 20 vurulsun 5. 20 vuraq 5. Aha. Sonra üstəgə loqarifma 2 əsasdan 5 bərabərdir. Bunu da ayırıram. Loqarifma 2 əsasdan 20 + loqarifma 2 əsasdan 5 + loqarifma 2 əsasdan 5 bərabər olacaq logarifma 2 əsasdan 20 üstəgəl 2 logarifma 2 əsasdan 5. İndi bunu mən məxrəcdə yazacam. Aha, burda məxrəcdə yazaq. Olur logarifma 2 əsasdan 20 üstəgəl 2 logarifma 2 əsasdan 5. Görürəm ki, bu aldığım cəm surətdə də var. Onlar bir-birinə ə e, ixtisar gedəndən sonra sadəcə qalır loqarifma 2 əsasdan 20 - loqarifma 2 əsasdan 5. Burada da loqarifmik funksiyalarda xassələrdən istifadə edərək yaza bilərik 20 bölünsün 5 bərabərdir loqarifma 2 əsasdan 4 o da bizə nə verəcək 2. Cavabımız olur 20-ci sualda E variantı.